que estirarse. ¿Pudieron? Sahperi hanım. Bilmirəm. Mənə sahperi lazımdır. Bura müdürüm. Getdi. Hara gedib? Getdi. Sizə nə lazımdır? Mənə sahperi lazımdır. Bura müdürüm. Bura müdiriyyəti mənə. Buyurun. Bəy. Onda hazırlaşın. Gedirik. Hara? Polis idarəsinə. Mən buranın müdiriyyəti deyiləm. Şahbəridir buranın müdiriyyəti, mənim xalam. Mən buranın xadiməçisiyim. Gəl otur, söhbət edək. Hə, yaxşı. Bəri hardadır? Sizə axı dedim, bilmirəm. Qonağınız gəlmişdi? Bəli, gəlmişdi. Hanı? Getdi. Hara? Bilmirəm. Sizi bura qoyublar ki, gəlib gedənə bilmirəm deyəsiniz. Yox. Mən xadiməçiyəm. Yəni, heç nəyi bilmirəm. Şahbəri də axtarılır, Pierre də. Düzünə qalsa, Şahbərim mənim xalamdır. Xalamdır, niyə bilmirsən ki, hardadır? Müdür adamdır da, gedəndə kimə nə deyir? Mən də xadiməçi, öz batısı qızıyam. Sən özümdən polis aparın? Yox. Niyə? Deməyəsən yerlərini. Bilmirəm axı. Xalam... Olduğu üçün demirsən? Yox, mən öldürər. Mən indi gedirəm. Ala bu vizitkanı, Şahbəri gələndə mütləq xəbər edəm.